Qorxmaz bəy, əlbəttə özümüz rast gəlməmişik. Yəni mənim məsələn qarşıma çıxmayıb bulvarda ilanlar, amma görsəm təşvişə düşərəm və mənim üçün ekoloqların, rəsmi qurumların məsələ ilə bağlı yanaşması çox maraqlıdır. Bu normal bir hal hesab edilə bilər, yoxsa bunun tənzimlənməsi icra edilə bilən bir məsələdir? Yəni bulvarda biz niyə ilan görməliyik? Yəni bunun qarşısı alına bilər hansısa şəkildə, yoxsa yox? Əvvəla ilanın təbiəti təbiətdə yaşamaq üçündür. İlan təbiətdə yaşamalıdır və o bulvarda istənilən yerdə insanın rastına gələ bilər. Xüsusən su ilanları dəniz kənarı bulvarda rast gəlinən şeydir. Biz məsələn hər səhər dəniz kənarında bunlarla çox rastlaşırıq. Bulvardan kənar. Amma bulvar ətrafında bilirsiniz ki, daşlıqlar, qayalıqlar, çınqıllıqlar var. O çınqıllıqlarda ilanların gəlib ovlanması, gizlənməsi, soyuq havaların vaxtı, hava günəşli olanda çıxırlar o daşların üzərində. Bilirsiniz, soyuq qanlı heyvandır, canlı ilanlar. Orada qızınırlar. Yəni belə şeylər normal bir haldır. Ciddi bir, qorxulacaq bir şey yoxdur. Ümumiyyətlə, o mən də məlumatlıyam, o videolardan da görmüşəm. Onlar yuxarı qalxmır, bulvardan yuxarı qalxmır. Yəni yaşıl zolağa, insanların gəzdiyi yerə gəlmir. İnsanlar elə bir ali canlıdır ki, onlardan bütün canlılar çəkindiyi kimi ilanlar da çəkinir. Bulvarlarda da təsadüfən elə bir ilanlar gəlirsə, ondan qorxmaq lazım deyil. Mütəxəssislər cəlb eləmək lazımdır. Onları tutub, aparıb lazım yerdə buraxacaqlar. Yəni qətiyyən onu öldürmək və ondan qorxmaq lazım deyil. Yox, biz həm də maraqlanırdıq ki, hansısa formada ərazini dərmanlamaq mı deyim, hansısa maddələri oralara səpmək mi deyim? Qətiyyən olmaz, qətiyyən. Öldürücü heç bir dərman səpməyə. Yox, mən demirəm öldürmək üçün, ən azı sahilə, insanların gəzdiyi yerə yaxınlaşmamaları üçün. İlan gəlmir, ilan hissiyatla yaşadığı canlı olduğuna görə o insanların gəzdiyi sahələrə ümumiyyətlə yaxın gəlmir. Bilirsiniz, insan, ilanlar, o zəhərli ilanlar deyək, ovlanırlar təbiətdə, gecə qaranlıqlarda daha çox ovlanırlar, gündüz vaxtı onlar yatırlar. İlanı rahatsız etmədikcə o insanı vurmur. İlanın insana hücum etdiyi fakt yoxdur, belə bir şey yoxdur. Ədəbiyyatda da bunlar yoxdur. O kobraların hətta zəhər turlaması, tüpürməsi belə, o da məcburiyyətdən olur. Heç bir halda ilan insana hücum eləmir, insanın yaşadığı əraziyə hücum eləmir. Orada dərman vurmağa ehtiyac yoxdur. O ilanlar su ilanlarıdır. Dənizin qabarma çəkinməsindən zaman-zaman dəniz suyu geri çəkilir, onlar üzə çıxır. Mən dediyim ki, mən özüm şəxsən hər səhər sularda üzən bir insan, dəniz sularında üzən bir insan, saatlarla mən dənizdə üzürəm, o ilanlarla bərabər üzürük, qorxulacaq heç bir şey yoxdur. Hətta orada zəhərli ilanlar belə olanda biz onlardan qorxmuruq. Bilirsiniz ki, yanılmıramsa Türkanda bir ilan təsərrüfatı vaxtı var idi vaxtilə, o ilan əczaçılıqda ilan zəhəri istifadə olunurdu. Amma hazırda bir daha mən bəyan edirəm ki, bulvar ərazisində ilanların olması, yəni sıx-sıx rastlaşan hal deyil, təsadüfən varsa ondan qorxmaq lazım deyil. Polisə, mühafizəçiyə, bulvar işçisinə müraciət eləmək lazımdır ki, uyğun idarələrdən insanlar dəvət eləsinlər. Bu zoopark ola bilər, Bakı Dövlət Universitetinin, deyək ki, biologiya fakültəsinin, zooloji kafedrasından mütəxəssislər ola bilər. Gəlib ilanı zərərsiz, ziyansız şəkildə götürüb yerini dəyişdirəcəklər, bununla da problem həll olunacaq. Mən yurttaşlarımızı, Bakı şəhər sakinlərini və sahil boyunda yaşayan insanların hamısını çağırıram ki, belə canlılardan qorxmaq lazım deyil.